Bütün bunlar nəzərə alınmır. Bu avtomat hardadır? Bu avtomat kimə məxsusdur? Onun hansı hüququ var ki, o foto şəkili çəkir? Kanalımıza müraciət edən şikayətçi Əzamin Mamedov bildirir ki, Bərdə rayon polis əməkdaşı inspektor Eyvaz Əhmədov və onun qohumu Mədət Əmrahov onun mal qarasını əlindən alıb. Əlavə edir ki, bu barədə şikayət etdikdə isə onu övladları ilə təhdid edirlər. Bərdə rayonunun yol polisində əməkdaşı Eyvaz Əhmədov və onun qohumları Kürün meşəsində mənə məxsus malı qoyunu uğurlamış, dəfələrlə təkrar bu əməllər törəmiş, onların bu əməllərinə şikayət etdiyimə görə məni təhdid etmişdilər. Məni təhdid etməkdə səbəb övladlarını hədələmişdir. Bunlardan mən çəkinmirəm. Belə ki, Eyvaz Əhmədov özü 200 başa yaxın Kürün meşəsində qaşqınlar sima, qaynlarının və balcılarının simasından mal saxlayamış, meşəni talatmışdır. Onun bu əməllərini etdiyim şikayətə görə bunlar məni təhdid etmişdir. Şikayətçi əlavə edir ki, Mədət Əmrahov saxta olaraq özü və qardaşının anadan olmayan övladına doğum şəhadətnaməsi alıb və bu şəhadətnaməyə əsasən uşaqlardan birinə 16 yaşına çatmayan vətəndaşlar üçün nəzərdə tutulmuş köhnə tipli şəxsiyyət vəsiqəsi çıxartdırıb. Eyvaz Əhmədov və onun qaynı Əmrahov Mədət Baratoğlu saxta anadan olmayan iki uşağa sənət almış, biri 2005-ci ildə, biri 2008-ci ildə və həmin uşağın birinə şəkilsiz şəxsiyyət vəsiqəsi almışdır. Görün, qanunsuzluq nə qədər həddə gəlibsə, Eyvaz Əhmədov bütün bunları Bərdə rayon prokurorluğuna açıqca gizlətməyə bacarır. Bərdə rayon prokurorluğu və istintaq nəzarət edən müavini isə bunları görmür. Görəsən, Bərdə rayon prokurorluğu müavinin gördüyü nədir və görmək istədiyi nədir? Mən onun diqqətinə çatıram ki, həmin sənədləri mənə ərizəmə əlavə edib göndərmişəm. O niyə baxmırdı? Fakta görə necə cinayət başlamırdı? Onun məqsədi nədir? Əmrahov Eyvazın eşidib ki, 200 baş malı var, 200 qoyunu var. Yox, mən elə biləm ki, qanun şahdır. Şah qanun deyil. Bunu Bərdə rayon prokurorluğu bir mənalı bilməlidir. Sizi təsəvvür edirsiniz, Əmrahov Mədətin, yəni Eyvazın qaynı oğlu, hüquqşünas, 2016-cı ildə avtomatla foto şəkil çəkdirib. Bütün bunlar nəzərə alınmır. Bu avtomat hardadır? Bu avtomat kimə məxsusdur? Onun hansı hüququ var ki, o foto şəkili çəkir? Mənə sual verirlər ki, siz bu faktları hardan bilirsiniz? Biz Əmrahov Mədətlə bir kətçiyik və yaxın qohumlu qardaşımız var. Mən bunu bilirəm. Əgər Əmrahov Mədətin Ağdam rayonunda güya 14 saylı məktəbdə müəllim işləməsini qaldırsaq ki, 94-cü ildən 2003-cü ilə kimi hansı əmək haqqını almışsan, müəllim yoldaşları kimi olub, bilməyəcək. Çünki onun bu cür saxta sənət yazdıraraq saxta diplom alıb. Ona görə də hesab edirəm ki, bunları gizlətmək lazım deyil. Bərdə prokurorluğu bunu araşdırmalıdır ki, Əmrahov Mədət hər ay neçə yüz manatlarla dövlətdən pul mənimsəyir. Dövlətin pulu niyə talan olmalıdır? Şikayətçi kanalımız vasitəsilə ölkə prezidenti İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və baş prokuror Kamran Əliyevə müraciət edir. O, bu məsələnin aydınlaşdırılmasını və günahkarların cəzasını almasını xahiş edir. Mən üzümü tuturam ölkəmizin prezidentinə, Mehriban xanım Əliyevaya və baş prokurorla ki, Daxili İşlər Nazirinizə ki, Bərdə rayon prokurorluğun müavini istintaqa nəzarət etməyə əvəzinə onun özünə nəzarət artıq lazımdır. Çünki bu əməlləri görmür. Formal qərar ləğv eləyir, aşağı yuxarı göndərir, araşdırır. Araşdırma sənət təqdim edirəm. Ki bu sənətlərdə bu adam anadan olmayıb, yoxdur. Bu sənəti sən araşdırmaq əvəzinə qərarı göndərsə təhqiqata. Halbuki vəzifəli şəxsin saxtakarlıq əməlindən iş prokurorluqda araşdırılmalıdır. Bərdə rayon prokurorluğu bunu ora-bura göndərməklə həmin əməli gizlətmək istəyir. Ümidvaram ki, Respublika Baş Prokurorluğu Bərdə rayon prokurorluğuna bu sənədləri alacaq, obyektiv araşdırma aparacaq. Əmrahov, Mədət, Baratoğlu və Əhmədov Eyvaz, Əlioğlu barəsində digər oğurluq edənlər şəxsələr qanun tədbiri görəcək. Qeyd edək ki, qarşı tərəflə əlaqə saxlamaq istəsək də cəhdlərimiz baş tutmadı.